Əlikram Bayramovun sualı necə qarşılandı? Hansı özünüz qoymuşsunuz başda da? Mən niyə xoflanmayım, başa düşmədim mən kimə nəsir? Xanım olub dalıb gəlib ailə. Barışıq əlini birinci kim uzatdı? Zamanı gəlincə o yerini tapdı. Mən ölü söz deyə bilmərəm. Hə, nə olar ki, onda... Övlad həsrətinə son qoymaq istəyənlərə həkim məsləhəti. Sadə bir, yəni ki, pozulmaq olur. Onun biraz kömək lazımdır. Qanika problemdir, onları malizə eləmək vaxt lazımdır. Sayqə ilə, bu bazar saat 5-də.